Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və yorum bölümünə Xankəndi Azərbaycandır yazmağınızı unutmayın. İran öz vəsaiti hesabına Zəngəzurda tunel tikəcək. Bu barədə noyabrın 7-sində jurnalistlərə müsahibəsində Ermənistanın Ərazi İdarə Etmə və İnfrastruktur Naziri Qnil Sanosyan deyib. O bildirib ki, Qacaran tunelinin İranın krediti hesabına İran şirkəti tərəfindən inşa edilməsini istəyirlər. Sülh müqaviləsi suveren ərazinin bərpasını nəzərdə tutur. Zəngəzurda şimal-cənub yolunun Qacaran tunelinin tikintisi İran tərəfi ilə müzakirə olunub. Biz İranlı tərəfdaşlarla işləmək istəyirik. Qacaran tunelinin İranın krediti hesabına İran şirkəti tərəfindən tikilməsini istəyirik. İran şirkətləri yaxşı tunellər tikə, eləcə də yaxşı maliyyə təklifləri ilə çıxış edirlər deyə Sanosyan bildirib. O, yuxarı Laz keçid məntəqəsindəki böyük tıxacları Rusiyanın avtomobilləri daha ətraflı yoxlamaq qərarı ilə izah edib. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.